Tibbi sığorta haqqında Azərbaycan Respublikasının qanununda da dəyişiklik edilməsi barədə qanun layihəsinə əsasən heç bir yerdə əmək və ya mülki müqavilə əsasında işləməyən, sahibkarlıq fəaliyyəti ilə məşğul olmayan şəxslər 2025-ci ilədək icbari tibbi sığortanın xidmətlərindən ödənişsiz istifadə edə biləcəklər. Bunu SV-yə açıqlamasında icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin Marketing və İctimaiyyətlə Əlaqələr Departamentinin rəhbəri Anurə Əhmədova icbari tibbi sığorta sahəsində məlumatlılığın artırılması mövzusunda təlimdə deyib. Onun sözlərinə görə həmin şəxslərin icbari tibbi sığorta haqlarını dövlət ödəyir. İkinci dəyişiklik, təklif dəyişikliyi ondan ibarətdir ki, müştərək maliyyələşmə məbləğinin yığılmasının müddəti 2025-ci ilə qədər uzadılsın. Vergilər məcəlləsinə təklif olunan dəyişikliyə əsasən isə icbari tibbi sığorta hesabına özəl və dövlət tibbi müəssisələrində tibbi xidmət göstərilirsə, həmin tibbi xidmətlər əlavə dəyər vergisindən azad olunsun. Aynurə Əhmədova qeyd etdi ki, vətəndaş məmnunluğunu ölçmək üçün e-təbib mobil tətbiqi üzərindən icbari tibbi sığorta hesabına göstərilən tibbi xidmətləri qiymətləndirmək mümkün olacaq. Bununla da pasientlər icbari tibbi sığorta hesabına aldıqları xidməti qiymətləndirə biləcəklər. 21 böyrək, 15 qaraciyər, 1 sümük iliyi orqan transplantasiyası əməliyyatı həyata keçirilmişdir. Üçüncü dəyişikliyimiz İcbari tibbi sığorta hesabına özəl və dövlət tibbi müəssisələrində tibbi xidmət alan pasientlərlə bağlıdır. Artıq bundan sonra həmin pasientlər e-təbib mobil tətbiqi vasitəsilə aldıqları tibbi xidməti, həkimin, personalın münasibətini dəyərləndirə biləcəkdir. Eyni zamanda rəy və təkliflərini ora qeyd edə biləcəklər. Bundan əlavə tədbirdə icbari tibbi sığorta xidmətlərinə daxil olan yeniliklər də açıqlanıb. Bildirilib ki, tibbi xidmətlər 3315-ə çatdırılıb. Qeyd edək ki, təlimdə təbib, icbari, üst, media qurumları iştirak ediblər. Onlara tibbə daxil olan yeni məlumatlar çatdırılıb və onların sualları cavablandırılıb. Sonda təlim iştirakçılarına sertifikatlar da verilib. Şahnur Qasımova, Səbuhi Mustafayev, SV Xəbər.